Hacıqabulda ağır yol qəzası baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Belə ki, Nazirliyin 112 qaynar telefon xəttinə daxil olan məlumat əsasən rayon ərazisində KAMAZ və Mercedes markalı 2 yük avtomobili toquşub. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri bir nəfərin meydini deformasiyaya uğrayan KAMAZ-dan çıxararaq aidiyyatı üzrə təhvil veriblər.